Bugün Yasamal rayonunda təmiz hava aylığı ilə əlaqədar tədbir keçirilib. Avtosferas xəbər verir ki, Baş Dövlət Yol Polisi İdarəsi, Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi, Yasamal Rayon Dövlət Yol Polisi Şöbəsinin və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarının iştirakı ilə keçirilən tədbirin keçirilməsində məqsəd, atmosferin avtomobillərin ixrac etdiyi qazların tərkibində olan zərərli maddələrlə çirklənməsinə nəzarətin gücləndirilməsi və təqsirkar şəxslər barəsində inzibati qaydada tədbirlərin görülməsidir. Təmiz hava aylığı çərçivəsində Dövlət Yol Polisi əməkdaşları atmosfer havasının mühafizəsi haqqında Azərbaycan Respublikası qanunun tələblərinə əməl olunmasına nəzarət etmək məqsədilə sürücüləri saxlayıb və avtomobillər yoxlanılıb. Sürücülərlə maarifləndirici söhbətlər edilib. Onlara qanunvericiliyin tələbləri izah olunub. Hər vaxtınız xeyir olsun. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi inspektoru polis Məhər Sultanov. Məlumat üçün nəzərinizə çatdırım ki, oktyabr ayının 1-dən noyabr ayının 1-nə dək Respublika arasında təmiz hava aylığına start verilib. Bununla əlaqədar avtomobillərdən ekologiyaya atılan zərərli qazların miqdarı ölçülür, qanuni qərar qəbul olunur. İndi icazənizlə bu avtomobil mühərriki hal-hazırda işləyə vəziyyətdə saxlayın, əməkdaşlarımızı yoxlayıb, nəticəsi barədə sizə məlumat verəcəklər. Yoxlamaya cəlb olunmuş avtomobillərdən atmosferə atılan zərərli maddələrin miqdarının normativ həddən artıq olduğu aşkarlanan avtomobillərin sürücülərinə qarşı inzibati qaydada tədbir görülüb. Bəzi sürücülərə isə xəbərdarlıq edilib. Əksər sürücülərin avtomobilləri normalara cavab verib. Dövlət Yol Polisi əməkdaşları sürücülərə təşəkkürünü bildirib. Yoldaş sürücüsünün avtomobillə xüsusi texniki avadanlıqla yoxlanıldı. Normadan yuxarı olmağı aşkar olmadı. Yəni qayda pozuntusu yoxdur avtomobilinizdə. Bu qaydada davam eləyin. Avtomobilin texniki vəziyyətinə daim nəzarətdə saxlayın. Çox sağ olun, yolunuza davam edə bilərsiniz. Nəqliyyat vasitəmizin atmosferə buraxan zəhərli qazların ixracı yoxlanıldı və nəqliyyat vasitəmizdə ixrac 2.6 hesab olunur. Yəni bu normadadır. Yəni nəqliyyat vasitəsinin yəqin ki vaxtına texniki qulluğuna baxmışdır. Buna görə sizə təşəkkür edirik. Avtomobiliniz yoxlanıldı, hər şey qaydasında oldu. Digər sürücülərə nə tövsiyə edərsiniz? Yəni siz necə edirsiniz ki avtomobiliniz hər zaman bu formada olsun? Vaxtı vaxtında qulluq eləmək lazımdır. Yəni ki yağına, nə bilim, ümumiyyətcə maşına qulluq necə olmalıdır? O qaydalara riayət olunmalıdır ki, yəni maşını da incitməsin onu, o da maşını incitməsin sözlə. Yəni ki Yolaş haqqında qanunun 1 sayılı əlavənin 6-cı bəndin tələbi pozulur. Bununla bağlı nəqliyyat vasitəsində inzibati xətalar məcəlləsinin 342-ci maddənin 5-ci bəndi ilə inzibati protokol tərtib olunur 50 manat. 10 gün ərzində həmin cərimənin ödəsəz 45 manat ödəyəsiniz. Dənizin atmosfera buraxılan zəhərli qazların miqdarı normadan 0.5 qədərində artıqdır. Bu da nəqliyyat vasitəsinin mühərrikinin nasaz olması deməkdir. Bir sayılı əlavənin 6-cı bəndin tələbi pozulur. Ümumiyyətlə məlumatınız var idi avtomobildə belə bir qayda pozuntusu olmağından nasaz vəziyyət. Yox, məndə heç vaxt düzən var. Belə bilinmir, heç bir gözləmir. Adətən belə az miqdarda da olsa, belə qayda pozuntuları gözə çarpacaq qədər olmasa da, amma var. Su texnik avadanlıqda gördünüz, özünüzün iştirakından ölçüldü. Xahiş edirik nəzarətdə saxlayın. İstismarına siz cavab verirsiniz. Bu ümumiyyətlə bu qaydalar bütün cəmiyyətimiz üçün, hər bir kəs üçün mühüm əhəmiyyət kəsb edir. Tamam. Ekologiyanın təmizliyi hər birimiz üçün önəmlidir. Bu gün bununla bağlı sizə xəbərdarlıq elan olunur. Zəhmət olmasa yaxınlaşın, gün ərzində, həftə ərzində bu nağasızlığı aradan qaldırarsınız. Gedin sağ salamat, buyurun. Hər halda aparım servizə, nə lazımdır? Qulluq olunacaq maşına. Bəli, onun üçün mən 10 gün texniki baxışı getməliyəm. Ona görə maşın tam hazır olmalıdır. Siz gözləməyin həmən müddəti. Faktik olaraq elə bil ki, burada sizə bir qısaca da olsa texniki müayinə keçirildi. Su avadanlıqla. Qayda pozuntusu sizə məlum oldu. Bəli. Gözləməyə ehtiyac yoxdur. Elə vaxtında özünüz nəzarət edin. Bəli. Canan sürücü, nəqliyyat vasitəsinin atmosferə buraxılan zəhərli qazların ixracı müəyyən olmuş aparatla, qazalizatorla yoxlanıldı. Yəni normalara tam cavab verir, tam uyğundur. Yəqin ki, vaxtında texniki qulluğa baxdığınıza görə çox təşəkkür edirik. İnşallah gələcəkdə də bu hallar baş verməsin. Çox sağ olun. Gedir, hər ikisi davam edə bilərsiniz. Sağ salam. Allah razı olsun. Qeyd edək ki, oktyabr ayının 1-dən noyabr ayının 1-nə dək ölkə ərazisində təmiz hava aylığı çərçivəsində tədbirlər keçirilir. JETUR, gələcəyə toxunmağı sevənlər üçün.